ne dedi? Aman tanrım. Haberim yokmuş gibi çek. Neçə verirlər gələsiz? Salam əziz Şəki Media izləyiciləri. Bugün yeni illə bağlı şəhər sakinləri arasında sorğu keçirəcəyik. Elə isə başladıq. Salam, ilk öncə özünüzü təqdim edin. Qaleyb İbrahim. Yeni ildə həyatınızda nəyi dəyişməyini istəyərdiniz? Pis dostların getməyini, yaxşı oğlanların, yaxşı dostların gəlməyini istəyərdim. Başqa? Başqa həyatımda yeniliklər istəyərdim. Yəni, yaxşı iş həyatı qurmaq istəyərdim. İnşallah ki. İnşallah. Çox sağ olun. Salam Aytaç xanım. Salam. Sizcə 2023-cü il nə ilidir? 2023-cü il Dovşan ilidir. Ümid edirəm ki, Dovşan ilində Azərbaycan xalqını çox böyük uğurlar gözləyir. Və Dovşan heyvan olaraq çox cəld heyvandır. Yəni, tez-tez qaçmağı bacarır. Və ümidvaram ki, bu il Azərbaycan xalqı, milləti də uğurlara elə qaçsın və uğurlara imza atsın. Salam, gözəlim, adın nədir sən? Ayla. Ayla. Yeni ildən istəyin nədir? Yeni hədiyə. Nə hədiyəsi? Şar. Şar? Başqa? Anlasam, hədiyə. Başqa nə hədiyəsi istəyirsən? Şokolad. Sonra? Bir dənə onunla bizim izləyicilərimizə öpücük al. Bax, sağ ol dedi. Sağ ol. Bayramınız mübarək. Salam xanım, 2023-cü ilə planlarınız nədir? Salam, bayramınız əzəl mübarək olsun. Düşərli olsun sizin üçün. Sülh olsun. Müharibə olmasın, əmrəmanlıq olsun. Bir dənə ona nə istəyərim. Amin inşallah. Çox sağ olun. 2022-ci sənə qazandırdı. Yəni sevgili. Sonra? Hər şey o ilə bir yerdə. Aha. Çox sağ olun. Bayram. Siz də sağ olun. Nihat, yeni ildən istəyin nədir? Nə arzulayırsan? Müharibə olmasın, sülh olsun. Belən vəşə bir barışçılıq olsun da. Salam. Salam. Yeni ildə həyatınızda nəyin dəyişməsini istəyərdiniz? Onu istəyərdim ki, həyatımız bütün sıxıntılar 2022-də qalsın inşallah. 2023-ə yeni girəcək. Aha, çox sağ olun. Çingiz, yeni ildən istəyin nədir? Xoşbəxt ol. Başqa? Başqa iş. Salam xanım. Salam. Hansı il xatirənizdə daha xoş xatirələrlə qalıb? 2019-cu il. Səbəb? Səbəb müəllim olaraq işə qəbul olmuşam ona görə. Salam qaqaş, adın nədir sənin? Əbər. Alper. Yeni ildən istəyin nədir? Maşın. Şaxta babadan nə istəyirsən? Polis maşın. Sən polis olmaq istəyirsən. Başqa sözün? Hansı il xatirənizdə daha xoş xatirələrlə qalın? 2020. Niyə? Bu vəstə qəbul olmamış. Aha. Sənan, 2022-ci il sizə nə qazandırdı? Nə ilə yadda qaldı? Nə ilə yadda qaldı? Nabran Atlantan yadda qalma. Qazandırdı, yaxşı insanlar qazandırdı, dost tanış. Başqa nə diləyiniz var? Yeni ilə inşallah, gələn yenilərdən inşallah sürücü vəzifəsi satışı işləyəm. İnşallah, çox sağ olun. Salam. 2023-cü ilə bağlı planlarınız nədir? Çoxlu pul qazanmaq. Sonra? Can sağlığı, can sağlığı, can sağlığı. Aha. Buradan xalqımıza nədir, nə istəyərdiniz? Firavanlıq, əmnəmanlıq, sülh, xoşbəxtlik, balaların xeyir işlərin görsünə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid alanlarına çoxlu-çoxlu səbir versin. Mən sizi şaxta baba olaraq 2023-cü ilə xeyirli və uğurlu girməyinizi, bütün işlərinizdə uğurları, nəticə almağınızı arzulayıram. Bu yeni il sizə həyatınız boyunca bilməyəcəyiniz xoş günlər yaşatsın. Bəlkə yorğun, bəlkə durğun, yenə də ümidli, yenə də sevgi dolu neçə belə illərə bayramınız mübarək.